Rusiya ilə tərəfdaşlıq çərçivəsində silahlı qüvvələrin islahatları davam etdiriləcək. Bunun üçün Müdafiə Nazirinin rəhbərliyi altında işçi qrupu yaradılacaq. Ermənistan təhlükəsizlik sahəsində bir nömrəli tərəfdaşı olan Rusiya ilə əməkdaşlığı gücləndirmək niyyətindədir. Qalanyus News Ama istinadə xəbər verir ki, bu sözləri Başnazir Nikol Paşinyan hökumətin iclasında deyib. O xatırladıb ki, noyabrın 18-də silahlı qüvvələrin islahatları da daxil olmaqla fəaliyyət planını təsdiqləyib. Onların həyata keçirilməsi üçün Müdafiə Naziri və Qarşaqarı Dünyanın rəhbərliyi altında işçi qrupu yaradılır ki, onlar da islahatların ardıcıllıq cədvəlinin yaradılması ilə məşğul olacaq. Biz təhlükəsizlik sahəsində bir nömrəli tərəfdaşımız olan Rusiya ilə daha sıx əməkdaşlıq qurmaq niyyətindəyik. Əminik ki, nəticədə bu əməkdaşlıq təhlükəsizlik, hərbi və hərbi texnika əməkdaşlıq sahəsində daha da səmərəli olacaq deyə baş nazir bildirib. Xatırladaq ki, fevralın 23-də müsahibə zamanı sayta danışan Paşinyan Ermənistana çatdırılan Rusiyanın İskəndər raket komplekslərinin keyfiyyətini şübhə altına alan açıqlama vermişdi. Ermənistan başnazirinin bəyanatı ekspertlər tərəfindən təxribat və ümumiyyətlə Rusiya silahının və strateji müttəfiqinin ləkələnməsinə yönələn addım kimi qiymətləndirilib.